Bize yavaş olan bize, tez yavaş olan bize. Eğer neden koymasa seni kaçırırım evimize. Bize yavaş olan bize, tez yavaş olan bize. Eğer neden koymasa seni kaçırırım evimize. Dünya Azərbaycanlılarını bu gözəl gün münasibətində ürəkdən təbrik edirəm. O cümlədən bu Borçalımızda yaşayan bütün soydaşlarımızı mən ürəkdən təbrik edirəm. Bu oxuduğum mahnıda Borçalıda bizim gənc istedadlı bir müğənni var. Amit Borçalı. Sözü də, musiqisi də onundur. Buradan salamlarımı göndərirəm və təbrik edirəm.